İnsanlar bizə tez-tez sual verir. Dişləri çəkən zaman həmin an implant etmək olarmı? Əlbəttə ki, olar. Buna immediat implantasiya deyilir. Siz gəlirsiniz, biz planlaşdırırıq bunları və dişlər çəkilir, yerinə həmin an implantlar yerləşdirilir. Bu zaman biz nəyə əldə etmiş oluruq? Pasiyentlər ikincili travmadan qaçmış olurlar, uzaqlaşmış olurlar və ikincili cərrahiyyə əməliyyatı keçirtmirlər. Həmin an diş çəkilir, implantlar yerləşdirilir və pasiyentlər rahat şəkildə həyatlarına davam edirlər.